Bu ilin sonuna qədər bağçalarda, məktəbə təhsil müəssisəsində işləyən tərbiyəçi müəllimlərin diaqnostik qiymətləndirməsi həyata keçiriləcək. Amma bunun dəqiq tarixi haqqında məlumatlar əvvəlcədən ictimaiyyətlə paylaşılacaqdır. Amma eyni zamanda bunu deyim ki, artıq bu diaqnostik qiymətləndirmənin çərçivə sənədi hazırdır, bu ictimaiyyətə kommunikasiya olunub. Eyni zamanda məktəbə qədər və ümumi təhsil dövlət agentliyinin müvafiq əməkdaşları yerlərdə görüş keçirilir və bu günə qədər 3000-ə yaxın bağçada çalışan işçilərlə bu görüşlər keçirilib. Amma bu görüşlər yenə də davam ediləcək. Eyni zamanda Azərbaycan Respublikası Təhsil İnstitutuna birgə vebinarlar təşkil olunub, suallar haqqında ətraflı cavablar veriləcək. Və biz yaxın vaxtlarda bu diaqnostik qiymətləndirmənin sınaq imtahanlarının olunmasını planlaşdırırıq. Bu sınaq imtahanlarının da iki formatda keçirilməsi ilkin olaraq planlaşdırılır. Birincisi, yəni hər hansı müəyyən edilmiş mərkəzdə olan elektron imtahandan və bir də ki, onlayn imtahanlar olacaq ki, bunlar bağçada işləyən müəllimlər öz evlərində və digər işlədikləri müəssisədən kompüterə daxil olaraq sınaq imtahanında iştirak edə biləcəklər.